Akşamı seyir aziz Kanal İş izleyicileri, Kanal İş efirinde Asıl Söz programının bugün 6 Yanvar 2021. yıl tarihi olan canlı bağlantısında hoş gördük. Nəinki bizim, belki de dünyanın bütün dikkatleri hal-hazırda Kazakistan'dadır, bizim için kardeş ülkededir. Kazakistan'da gerçekten ne baş verir? Dünün akşam saatlerinde şahsen benim Kazak dostlarımdan aldığım informasiya bunu gösterdi ki, artık Rusya'dan 15 bin civarında desant diviziyası Kazakistan'a daxil olub ve Kazakistan hakimiyyətinin isteğiyle Rus koşunu gelip, bildiğiniz gibi kollektif təhlükəsizlik müqaviləsinin yalnız ordu bölmeleri, hərbi bölmeleri Rusiyanın nəzarətindədir. Ona göre demek olar ki, Rusiya növbəti dəfə Kazakistan'a ordu yeritdi. Herhalde bütün bu ve diğer meseleler, ümumiyyətlə Kazakistan'da ne baş verir? Bu meseleye bir aydınlık getirecek. Kazakistan halkı avtoritarizme yok deyir gerçekten. Yani bunu kütləvilik gösterir de aşağı yukarı ama bu meselenin arkasında planlaştırılmış müeyyən faktörler var mı? Ve bu meselenin bizlere, mesela Kazakistan'la Xəzər dənizi vasitəsilə qonşu olan Azərbaycanın təsiri ola bilər, Özbekistan'ın təsiri ola bilər ve ümumiyyətlə region ölkələrin nə kimi təsiri ola bilər. Nəzərə alsaq ki, bizdə də bağlıq artıq bir ildir ki, start götürüb Azərbaycanda da Qazaxıstan məsələləri hansı təsir göstərə bilər, hansı təsirlərə malik ola bilər. Bütün bu ve diğer suallara aydınlık getirmekten ötürü Ümid Partiyasının sədri İqbal Ağazadə ile təxminən bir saat beraber olacağı İqbal Bey salam deyirəm. Axşamınız xeyir. Mən də siz və Kanal 13 televiziyasının tamaşaçılarını da salamlayıram. 2022-ci ildə ilk dəfədir studiyanın qonağıyam. Xalqımızı, tamaşaçılarımızı, hamınızı yeni il münasibətilə təbrik edirəm. Yeni təqvim ili hər birinizin şəxsinizə, dövlətimizə, xalqımıza, cəmiyyətimizə uğurlar gətirsin. Hər kəs arzularının və istəklərinin gerçəkləşdiyi il kimi 2022-ni yaşasın inşallah. Çok teşekkürler, karşılıklıdır. İqbal Bey, biz Nigaransu'yla izleyirik. Kazakistan bize hem de bir kardeş ülkedir. Biz Kazakistan'la bizi dil ve din birliği birleştirir. Kazakistan'la bizi ortak coğrafyayı birleştirir. Neler baş verir? Kazakistan'daki olaylardan bağlı. Ben istiyordum konkret olarak suallara geçeyim. İzleyicilerden çok xahiş edirəm. Efiri paylaşın, beğenin ki. Sizin de suallarınızı İqbal Bey'e yönlendirebilirim. Önce bu sual aydınlık getirerek, artık Azerbaycan'ın özünde de farklı mövqelerle yüzleşirik. Kör təbii baş vermesiyle bağlı. Yani insanlar LPG gaz deməli, yanacağının kalkmasına itiraz olarak, iki dəfə kalkmasına itiraz olarak itiraz edirlər. Bu da büyüyür. Ve aynı zamanda Kazakistan'ın müxtəlif şəhərlərdən əhatə edir. Digər tərəfdən məsələnin planlaşdırılması. Planlaşdırmanı da Rusiya ilə bağlayan var, hətta Qərblə bağlayanlar da var. Sizin bir siyasətçi kimi fikriniz çox maraqlıdır, İqbal Bey, bu məsələnin Teşekkür şeylə. edirəm. Teşekkür edirəm. Buyurun. Çox qəribə, paradoksal bir vəziyyət yaranır. Bütün avtoritar rejimlərin hamısında idarə etməsi Qazaxıstan tipli və yaxud ondan az çox dərəcədə fərqlənən ölkələrin hamısında eyni proseslər baş verir həmişə. Xalq ayağa qalxır, haqqını istəyir. Bu kör təbii baş verir. Planlaşdırılmadan olur. Adətən müxalifət ortada olmur. Adətən müxalifətdən daha çox qiymət artımından və idarə etmədən narazı olan xalq kütləsi ayaqda olur. Və sonra politoloqlar, siyasi şərhçilər, siyasi partiya nümayəndələri səbəblər axtarırlar. Planlaşdırılmışdı mı, əcəba bu təşkil olunmuşdu mu vəsait vəsait. Mən hesab edirəm ki, bütün avtoritar rejimlərdə olduğu kimi Qazaxıstanda da baş verən hadisələr sadəcə əhalinin mövcud Qazaxıstan idarəçiliyindən narazılığı və o narazıçılığı da biruzə verən səbəb kimi, bəhanə kimi biraz da bəlkə belə ifadə edək. Qiymətlərin birdən-birə bu şəkildə qalxması və əhalinin Lakin sonraki mərhələdə təbii ki, baş verən hadisələri və regionda, o cümlədən Qazaxıstanın özündə bilavasitə istifadə etməyə çalışan, yönləndirmək istəyən, ondan öz maraqları üçün faydalarını və çıxarlarını götürmək istəyən
Xarici dövlətlər, daxili qüvvələr və s. formalaşmağa başlayır, ortaya çıxır və hər kəs baş verən hadisələrdən öz təbirincə yararlanmaq istəyir. Hadisələr mənim nəzərimcə bu şəkildə inkişaf edir və bütün əslində avtoritar rejimlərdə və yaxud da bütün neo-avtoritar ölkələrin hamısında. Qazaxıstanda da bu baş verir əslində. Onsuz da bezmiş bir idarəçilikdən, korrupsiyadan, rüşvətxorluqdan, qeyri-demokratik şəraitdən, özbaşınalıqdan, qiymət artımlarından, azad bazar rəqabətinin olmadığı bir məmləkətdən bezmiş, usanmış əhali var idi. Qiymət artımı bunun üzərinə biraz da od hələdi. İnsanlar küçəyə çıxdı və təəssüflər olsun ki, müxalifətin təşkil etmədiyi, siyasi institutların prosesdə yer almadığı bir hadisə qanlı fəlakətlə nəticələndi və həm ölkə daxilində Tokayevdən başlamış ta ətraf dövlətlərə qədər hamısı bundan yararlanmağa başladılar və hər kəs öz marağı çərçivəsində prosesləri idarə etdi. Mənim düşüncəmə görə Qazaxıstanda baş verənlər bu idi qısaca. Kim necə yararlandı? Yəqin ki, bu suallar olacaq. Bu suallara aydınlıq gətirəcəyik. Amma mürəkkəb bir proses baş verməyib. Bütün avtoritar rejimlərdə baş verənlər Qazaxıstanda da baş verməyib. Necə düşünürsünüz? Şəxsən biraz da analogiya aparsa, indi iddialar var ki, Qasım Jamur Tuqayev Putinlə əlbir olaraq Nursultan Nazarbayevi ümumiyyətlə hakimiyyətdən kənarlaşdırmaq missiyasını güdür bu məsələlərdə. Mən də izlədim, şuarların əksəriyyətindən Nazarbayev get deyə, çıx get belə bir şuarları gördük. Necə düşünürsünüz? Jamur Tuqayev Nursultan Nazarbayevin çox yaxın qohumudur və onu ora Nazarbayev özü təyin etmişdi. Bu fərziyə nə qədər keçir? Qohumu deyil, əslində qohumu deyil. Yəni, qohumluq anlayışı biraz fərqli anlayışdır. Amma Tokayevi əslində doğrudan da Nazarbayev gətirmişdi və bütün gücü ilə də əslində uzun illərin varis planı var idi. Bugün parlamentin yuxarı palatasının sədri olan Nurlan Niqmatulli gətirilməli idi parlamentdə. Uzun müddətdə bu barədə danışılırdı. Mən qeyd edeyim ki, Nurlan və Yerlan Niqmatulin qardaşları Qazaxıstanda həm iqtisadi, həm də siyasi sektorda olduqca böyük nüfuza malik idi. Bundan əvvəlki mərhələdə təbii ki, Məsimov demək çox böyük başnazir olmuş və bugünlərdə də vəzifəsindən azad olunan təhlükəsizlik məsələləri üzrə demək qurumun rəhbəri Məsimovun da kifayət qədər nüfuzu var idi, amma onların hamısını zaman-zaman Nazarbayev özü vəzifədən uzaqlaşdırmışdı və Tokayevin hakimiyyətə gəlməsinə bütün yolları açmışdı. Mən təbii ki, Tokayevin ilk fürsətdə Nazarbayevin əlindən səlahiyyətləri və həm də onun təsirindən qurtarmağın yollar aradığının fərqində və proseslərdə bu görünür. Lakin bu, məhz bundan ötürü təşkil olunmuşdu kimi absurd iddialara düşmək niyyətində deyil. Sadəcə Tokayev və Tokayev tərəfdarları da baş verən hadisələri Nazarbayevin üstünə istiqamətləndirir. Diqqət etsəniz, hadisənin ilk gecəsi ümumiyyətlə siyasi şüarları yox idi, qiymət artımından söhbət gedirdi və qiymət artımının da aşağı salınmasından iddialar var idi. Və o iddiaları gerçəkləşdirmək istiqamətində də hakimiyyət dərhal addım atdı. Lakin hakimiyyətin geri addım atması etirazçıların və həm də onu yönləndirənlərin, artıq yönləndirməyə cəhd edənlərin siyasi marağını dəyişdi və ilk hədəfə Nazarbayev çıxarıldı. Nazarbayev çıxarıldı və Tokayev əslində biraz bundan faydalanmağa çalışdı. Lakin Tokayev bundan faydalanmağa çalışdıqca güman etdi ki, həm hökuməti istifaya göndərib Nazarbayevin təşkil etdiyi hökumətdən canını qurtaracaq, həm Nazarbayevin özündən və özünə sadiq bir komanda yığacaq və yeni mərhələ başlayacaq Qazaxıstan Respublikasında. Amma görünən oldu ki, proses dayanmadı və Tokayev əslində daha zəif və daha qorxaq bir siyasi iradəsi zəif olan bir rəhbər olduğunu ortaya qoydu. Dərhal hələ proseslər başlamamış
kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət etdi və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı vasitəsilə həm hakimiyyətini qorumağı, həm də ölkə daxilində qarşı durmaları dayandırmağı düşündü. Əslində, Tokayevin çox böyük imkanları var idi ki, Nazarbayevi və hökuməti istifaya göndərəndən sonra demək, mitingçilərlə, prosesdə iştirak edən tərəflərlə daha açıq diyaloga geçsin və daha səmimi bir mühit yaratsın və ölkə daxilində yeni dövrün başlandığını elan edə bilən bir siyasi xətt qoysun. Amma yenə deyirəm, onun üçün siyasi iradəsi gücü çatmadı və bu da onun göstəricisidir ki, xarakter etibarilə Tokayev olduğu zəif bir liderdi və Nazarbayev heç vaxt bunu etməzdi. Amma Nazarbayev ustacasına əslində prosesdən biraz da kənarda qaldı və mən bəlkə bunu sonda deməliydim, amma əvvəldə deyirəm, Nazarbayevin heykəlləri yıxıldı. Amma Tokayevin bugün etdiklərinə görə mütləq və mütləq kəlləsi gedəcək. Bunu çox açıq çəkinmədən deyirəm, çünki Tokayevin etdikləri bugün Qazaq dövlətinə, suverenliyinə, onun konstitusiyasına və o cümlədən xalqına çox böyük xəyanət. Və bunu tarixdə Qazaq xalqı da, Qazaqstanın konstitusiyası da bu cür təsbit edəcək. Çünki öz xalqının öz hakimiyyətinə qarşı etirazını yatırtmaq üçün Ermənistandan, Tacikistandan, Belarusiyadan, Rusiyadan qüvvə gətirib, öz xalqına divan tutmaq olmazdı. Bu bütün hallarda xalqa xəyanət idi və Tokayev bunun cəzasını Nazarbayevdən daha qatı ödəmiş olacaq tarixdə. Bugün olması da sabah. Və əslində çox pis bir mənzərə yarandı Orta Asiya Cumhuriyyətləri üçün də. Proses bu cür yetməli idi. Avtoritar rejimlərin yaratdığı şəraitlər və avtoritar rejimlərin gətirdiyi hakimiyyət dəyişiklikləri mərhələləri ilə bu cür olur. Tüm dövlətlərdə. Baxın Misrə, baxın Tunisə, baxın Suriyəyə, baxın İraqa, baxın başqa ölkələrə. Görürsünüz, hələ adətdən çıxa bilməyiblər. Təbii ki, Misirdə, Bağdatda, İraqda, Suriyada və yaxud da Tunisdə baş verənlərlə Qazaxıstanda baş verənlərin arasında fərq var. Çünki insanların məişəti də, dünya görüşü də, baxışları da və yaşadıqları coğrafiya, o cümlədən savad düşüncə baxımdan da fərqlidirlər. Bunu qəbul etmək lazımdır ki, o coğrafiyanın insanlarından, bu coğrafiyanın insanların həm siyasi proseslərdə iştirak, həm siyasi proseslərə münasibət, həm də demək bilgi və marifçilik nöqteyi nəzərdən fərqli düşərgədir. Ola bilsin ki, oradakı kimi qanlı deyil, amma bunun özü də Qazaxıstan üçün yaxşı nümunə deyil. Amma avtoritarizm varsa, avtoritarizmin gətirdiyi bəlalar budur. Növbəti mərhələdə hesab etməyin ki, Tokayev çox rahatça dövlət idarə edəcək. Tokayev çox rahatça xalqının qarşısına çıxa biləcək. Tokayev kimi liderlər hakimiyyətdə olmağına baxmayaraq lənətlənmiş liderlər adlanır bu cür öz xalqı tərəfindən. Və hər zaman bütün xalqın qarşısında gözü kölgəli, bütün xalqın qarşısında əli qana batmış xalqını satan, xalqını hakimiyyət kreslosu üçün başqa dövlətlərin ordusunun ayaqları altına ata bilən birisi kimi xarakteriz olunacaq və mən sizə əmin edirəm ki, Qazaq xalqı bunu bağışlamayacaq. 1986-cı ilin dekabrında elə Kolbinin ölkənin birinci katibi təyin olunmasına etiraz edən və həm də Sovet dönəmində etiraz edən Qazaq gəncliyi, Qazaq tələbələri düşünmüyün ki, 3000 Rus əskərinin, 500 Belarus əskərinin, 200 Tacik əskərinin və yaxud da 70 Ermənistan əskərinin Qazaxıstanda sakitçilik, əminamanlıq yaradacağına inanır və ona da tabi olacaq. Əgər bunu ordu vasitəsilə təmin etmək mümkün idisə, 170 minlik Qazaxıstan dövlətinin ordusu var idi. Faktik olaraq. Və bura başqa silahlı birləşmələri, o cümlədən polisi və s. əlavə edəndə çox böyük rəqəm alırlar. Demək ki, daxildə 170 minin içərisində 5 min güc tapılmadı ki, 5 min güc hakimiyyətin tərəfində olmadı ki, o bunları yatırda bilsin və bu qüvvələr... İmal bəy, mən Aktivədə və Aktavda gördüm, hissə-hissə polislər insanların yanına gəlirdilər, yəni onlarla həmrəli ifadə edirdilər. Siz deyən də əslində, ölkədə yəqin ki, bu çox çətin olacaq, Qasım. Ölkədə, əgər 3 min, 5 min
güc strukturu və hakimiyyət tərəfində olan qüvvə tapılmırsa, o hakimiyyəti qorumaq və o hakimiyyəti gələcəyə daşımaq çox çətin bir prosesdir. Tam haqlısın. Əslində, Tokayev bunun məsuliyyətini dərk etməliydi ki, nə vaxta qədər Rusun, Tacikin, Belarusun və yaxud da Erməninin çiyinləri üzərində öz xalqını idarə edəcək. Onların tapdağı, əskərinin tapdağı altında öz xalqını idarə edəcək. Rusiya da sevinməsin. Bəziləri belə hesab edir ki, Rusiya çox böyük bir üstünlük əldə etdi və Rusiya Ukraynaya girmişdi, Gürcüstana girmişdi, Azərbaycana girmişdi, Ermənistanda var idi, Belarusiyada vardı, indi Qazaxıstanda da ordu şəklində girdi. Əslində, Ukraynada da Rusiya dövlətinə və onun siyasətinə, Gürcüstanda da Rusiya dövlətinə və onun siyasətinə, Azərbaycanda da, Ermənistanda da Rusiya və onun siyasətinə nifrət edən kifayət qədər artıq insan formalaşıb. Bu insanların umumən bütün seçicilərin və vətəndaşların az qala 5-dən 4-ü, 80-90%-idir, 10% neytral qala bilər burada, bütün respublikalarda. Qalan hamı Rusiyanın apardığı siyasətə və Rusiyanın bu ölkələrdə hərbi güclə daxil olmasına nifrət edirlər və Rusiyanın dövlətini və onun siyasətini qətiyyən sevmirlər. Artıq hakimiyyətlər deyil, xalqlar sevmir. Məsələn, 1993-cü illə müqayisədə Azərbaycanda bugün Rusiyaya hər kəs nifrət edir və onun idarəçinə söhbət Rusiya Rus xalqından getmir. Məsələn, 1993-cü ildə tərəddüdlər var idisə, SSR-nin hələ yeni dağılma mərhələsi, Rusiya ilə qonşu, oradan olan əlaqələr və Azərbaycan xalqının böyük bir hissəsinin hələ Rusiya ilə davam edəkmi, etməyəkmi bir düşüncəsində bir sual işarəsi var idisə, 2022-ci ildə Azərbaycan vətəndaşının heç birinin düşüncəsində sualı yoxdur. Rusiyanı bir mənalı olaraq Azərbaycanın dostu və yaxud da regiona sülh gətirən, əmin-amanlıq gətirən bir dövlət kimi xarakterizə etmir. Baxmayaraq ki, nələr deyilir, kim övladını, nə dilini oxuyur, baxmayaraq ki, rus dilli məktəblərin sayı artıqdır və s. Bütün bunların hamısı rol oynamır. İnsanlar dili Rusiyanı sevdiklərinə görə öyrənmirlər. Sadəcə Azərbaycan mövcud iqtidarının apardığı siyasət çərçivəsində rus dilini öz övladlarına öyrədirlər. Amma tövlükdə yanaşanda Rusiyaya münasibət Ukraynada da, Belarusiyada da, Azərbaycanda da, Ermənistan, Gürcüstanda və indi Qazaxıstanda da vəziyyət o cürdür. Qazaq xalqı Rusiyaya gün təxminən 22-23% Qazaxıstan əhalisinin 22-23% Ruslar təşkil edir. Qazaq xalqı artıq Rusiyanın dövlətinə və onun siyasətinə nifrət edir. Düzdür, Putin bunun əsaslarını yaratmışdı. Çox-çox əvvəl Qazaq dövləti olmayıb, oralar Rusiya ərazisi olub və s. və s. Ona da cavablar verilmişdi. Bugün Lavrovun özünün deyilişində Qazaq millətçiliyi, əlifbadan, Rusiyaya münasibətdən, Rus dilinin ikinci dövlət dili olmasından və s. kimi mövqələrdən geri durması əslində nasist siyasətin nəticəsini gətirib bu yerlərə çıxartdı deməsi əslində Rusiyaya nifrətin dozasını artırır Qazaxıstanda. İlhan Bey, çox təşəkkür edirəm. İzləyicilərin çoxlu sualları var. Mən çox xahiş edirəm sualları qısa konkret cavablandıraq ki, daha rəngarəng olsun. Amma mənim özümün sualım var. İndi mənim qarşımda Qazaxıstan müxalifətinin hal-hazırda Londonda yerləşən bir liderlərindən biri var. Muxtar Abiyazov. Abiyazov belə bir video paylaşıb, Rus əskərləri oturublar və Abiyazov ciddi simada aralı siyasətdə və mazirətdə yaşırdı. Ruslar bir-birinə deyirlər ki, Budim Moçit Etik Kazakov belə bir şey var. Yəni, bütün Kazakları Moçit eləyəcək. Yəni, onun mənası sağmaq alam, sağmaq əzəcik deyək. Hər halda bu biraz da bu sualı ortaya çıxarır. Bizdə də noyabr ayının 10-unda bağlanan saziş Rus qoşunları Azərbaycana gəldilər. Yeri gəlmişkən Qazaxıstana da elə ODKB-nin qoşunları süd məramı adı altında daxil olublar. Siz demişkən bu ölkədə yox idi mi? Məsələn, Azərbaycanda düşünürəm ki, aksiya keçirilir. Aksiya keçirəndən daha çox polis gəlir adamların qarşısına. Deməli, bu sistemi burada qurublar. Amma Qazaxıstanda görünür ki, bu problem var ki, birbaşa ya da ki, Nursultan Nazarbayeva beyyət eləyənlərdir o qarşı tərəfdə dayananlar və yaxud da fərqli səbəblər ola bilər. Necə müqayisə aparmaq olar? Azərbaycana da Rus qoşunlarını gətirəndən sonra Azərbaycanda baxmayaraq ki, 90-cı ilin 20 yanvarı, 92-ci ilin Xocalı faciəsindən sonra Azərbaycanda Rusiya məsələsi bitmiş. Amma son dönəmdə Rusiya faktorunu Azərbaycanda mövcud hakimiyyət
belə deyək, əhaliyə müəyyən mənada pozitiv təqdim etməyə çalışırdı. Amma yenidən ruslar işğala əl atdıqdan sonra Azərbaycanda yenə də Rusiyaya qarşı bu meyillər ortaya çıxdı. Necə analogiya aparmaq olar? Həm Qazaxıstanda, həm Azərbaycanda. İşğal işğaldır, mən düşünürəm. Mən istəyərdim qısa bir fərqini. Mən hesab edirəm ki, Rusiyanın regionda, postsovet ölkələrində yeri və rolu dəyişdi. Rusiya Ukraynadan çıxan, Belarusiyadan, Moldovadan, Gürcüstandan, Azərbaycandan, Ermənistandan, Orta Asiyadan çıxarılmağa cəhd edən və yaxud da çıxmış Rusiya geri döndü və təəssüf ki, Qərb bunu dayandırmaq mexanizmini düşünmədi və yaxud da Qərbində qismən marağında oldu. Və Rusiya Pribaltika xaric bütün postsovet ölkələrinin hamısında yenidən özünün bu və ya digər şəkildə etnik milli konfliktlər zəminində könüllü və yaxud da zorən özünün kiçik də olsa kontingentlərini yerləşdirə bildi. Bugün faktik olaraq bütün postsovet ölkələri, Pribaltika xaric, 11 ölkənin 11-ində də Rusiyanın qüvvələri var. Moldovada da, Ukraynada da, Belarusiyada da, 300 Qafqaz Respublikasında, o cümlədən də demək 5 Orta Asiya Cumhuriyyətində. Hamısında Rusiyanın bu və ya digər şəkildə qoşunları, bağlantıları və yaxud da iki tərəfli hərbi yardım haqqında müqaviləyə əsaslanan və istənilən anda Qazaxıstan kimi ordusunu oraya yeridə biləcək bir gücü var. Dəngələr dəyişdi, proseslər dəyişdi və Rusiya bu proseslərdən yararlanmağa, məharətlə yararlanmağa çalışdı. Bu da Rusiyanın özünün xilasın modellərindən biri də müvəqqət xilasın dönəmidir. Bu post-Putin dönəmi üçün Rusiyaya daha ağır dövr vəd edir. Əgər Putin bu dönəmlərdə Rusiyanı sevən birisi kimi, Rusiyanın gələcəyini düşünən biri kimi qismən yumşaq davranmış olsaydı çevrə dövlətləri ilə, post-sovet ölkələri ilə, məncə post-Putin dönəmi daha yumşaq və daha demək həzin necə ifadə edeyim, münasibətlər sistemi daha həlim olardı. Amma bu qədər ki, post-sovet ölkələri ilə sərt davranılır, onların ərazisinə qoşunlar yer edilir, xalqlarda nifrət yaradılır. Post-Putin dönəmi Rusiya üçün çox ağır olacaq, olduqca. Köşkülər sındırılır. Bəli, post-Putin dönəmini heç kim uzaqda təsəvvür etməz. Bu 24-25-ci illərdə də ola bilər, 28-29-cu illərdə. Və bu, uzaq bir məsafə deyil. Tarix üçün də, elə bizim özümüzün də Allah ömür versə, yaşayıb da görəcəyik və bu hadisələrin içində olacaq. Post-Putin dönəmi Rusiya üçün çox böyük nəhəng problemlər vəd edir. Və tərəflərin hər biri də fərqindədir. Əslində, bu tipli münasibətlər qərb tərəfindən həm də gözlənilməsi eynən Rusiyanın və yaxud da SSR-nin o dövrdə ətraf dövlətlərlə münasibətdə o saldırılarını və iqtisadi cəhətdən də zəifləməsini xatırladan bir prosesdir. Həm ətraf dövlətlərdə idi, çevrə dövlətlərində idi, həm də iqtisadi cəhətdən çox böyük problemlər vardı. Neftin qiymətini 28-dən 9 dollara sonra bir qədər qalxdı, amma 28 dollardan 9 dollara qədər indirdilər SSR-nin dağılma rəfəsində və iqtisadiyyat da faktik olaraq soyuq müharibə marafonu ətrafında o qədər silahlanmaya pul qoydu ki, Rusiya SSR-i keçmiş SSR-i bütövlükdə çöktü. İndi də faktik olaraq Rusiya ilə həmin oyun oynanılır. Rusiya hərbi cəhətdən region dövlətlərində var, küllü miqdarda vəsait xərcləyir, həm də iqtisadi sanksiyalar tətbiq olunur, o sanksiyalar biraz daha ağırlaşdırılacaq və Rusiya bir də görəcək ki, proseslər tamamilə onun xeyrinə olmayan bir şəkildə cərəyəndir və Rusiya bu labirintdən çıxa bilməyəcək. Buna əminəm və sadəcə mənim üçün Rusiyanın gələcəyini düşünənlər həmişə Qarbaçovla bağlı danışanda deyirdilər ki, görəsən Rusiyanın gələcəyini düşünmürmü? Görünür, hələ bir missiya daşıyır. Putin də görünür, daşıdığı missiya daha ağırdır. Məsələn, Andropovun SSR-nin o vaxt Təhlükəsizlik Komitəsinin sədri idi. Sonra birinci baş katib oldu. Amma Andropov SSR-i Təhlükəsizlik Xidmətlərinə rəhbərlik edərkən artıq SSR-in dağılma mexanizmi onun masasının üzərində idi və əslində böyük bir plana da o rəhbərlik edirdi və Siviqunun da onun birinci müavini kimi öldürülməsində əslində rollardan biri də 82-ci idi ki, Andropov daha rahat
Brejnev öləndən sonra hakimiyyətə gəlsin və xüsusi xidmət orqanlarında bir fərqli bir şeylər. Azərbaycan KGB-sinin keçmiş sədri Svetlov. Bəli, keçmiş sədri 82-ci ilin demək fevralında ya yanvarında səhv etmirəmsə öldürüldü. Özü güyə intihar etdi, başına tapança ilə vurdu, amma ilin sonunda artıq noyabr ayında Brejnevin yerinə Andropov gəldi. Proses bu. İndi də sanki Putin həmin rolu oynayır. Andropovun rolunu oynayır və təhvil verə biləcəyi, hakimiyyət təhvil verə biləcəyi adam o qədər zəif olacaq ki, o Rusiyanı paramparça edəcək. Və proses buna doğru gedir. Və ona görə deyirəm, post-Putin dönəmi ağır olacaq. Biz ona hazır olmalıyıq. Proseslərdən baş verən proseslər ağır da olsa, insan etkisi ilə nəticələnsə də, bizim insanlıq adına çox ağır olsa, mən baxdım o meyitxanada, morqlarda olan meyitlərə də, onların böyük əksəriyyətinin baş nahiyyəsindən vurulmasına da və s. xəbərdarlıq olunmadan bilirsiniz, bu tipli hadisələrdə baş nahiyyəsindən yox, daha çox qurşaqdan aşağı vurulur, xəbərdarlıq edilir və s. Əksəriyyəti diqqət etmişsinizsə, sinəsindən və baş nahiyyəsindən vurulmuşdu o meyitlərin. Bu o demək idi ki, amansız bir mübarizə aparılıb və hökmən içəridə maraqları ifadə edən və maraqları qorumağa xidmət edən bir siyasi qüvvə və ona hərəkət verici olan hərbi silahlı birləşmə olub. Və proseslər artıq xalq tərəfindən kör təbii başlanılandan sonra idarə olub. Hakimiyyətlər nəzərə alınmalı, siyasi müxalifət məhv olunmalı, siyasi müxalifətin cəmiyyətdə yeri və rolu olmayanda proseslər bu yerə gəlir və onun ən böyük yazısını hakimiyyətlər çəkir. Tokayev bugün özünü xilas edə bilər, hakimiyyətini, kreslosunu xilas edə bilər, amma sabah başını və çevrəsini, ailəsini və yaxınlarını artıq xilas edə bilmədi. Nazarbayev bugün heykəllərini xilas edə bilmədi. Nazarbayev bugün 30 illik Qazaxıstan xalqı üçün çəkdiyi hər şeyin üstündən əziyyətlərin, onun da az çox xidmətləri olmuşdu. Qazaxıstan bilirsiniz, SSR-dən ayrılanda 36% Rus əhalisindən ayrılmışdı. Çox böyük baskılar var idi Qazaxıstanın Rusiya tərəfindən, ilhaqından tutmuş, Çin tərəfindən, təhriklərindən tutmuş, torpaq iddiasına qədər hər şey qoyulmuşdu Qazaxıstana və Nursultan Nazarbayev bunu keçirtdi bir müddət. Rusların tərkibini dəyişdi, Almatada paytaxtı dəyişdi, demografik vəziyyətdə çox böyük irəliləyiş əldə etdi. Faktik olaraq 36-38% Rus əhalisini 20-22%-ə qədər endirə bildi və ondan Rusiya Qazaxıstanın üzərinə gələ bilmədi və s. çox böyük şeylər etmişdi. Bunun hamısını çox təəssüf ki, yerə vurdu. Niyə hakimiyyət hərisliyi, niyə əbədilik xəstəliyi, niyə avtoritarizm meyilləri? Çox təəssüf ki, bütün avtoritarların hamısı elə başa düşür ki, onların taleyi obrisindən fərqli olacaq. Elə bilir ki, bu obri avtoritarın yaşadığı heç nəyi yaşamayacaq və təəssüf ki, hamısı da eyni taleyini yaşayır, bütün xalqlarda da eyni proseslər baş verir. Təşəkkürlər İqbal bəy, izləyicilərdən xahiş edirəm həm də bəyənin. Bizi 3000-ə yaxın hal-hazırda izləyici izləyir, amma bəyənmələr çox zəifdir. Lütfən bəyənin. Efirimizin qonağı Ümid Partiyasının sədri İqbal bəydir. Biz Qazaxıstan məsələsi ilə bağlı danışırıq. Ona görə ki, bizdə də oxşar problemlərdir, bizdə də oxşar idarə etmədir. Yeri gəlmişən Qazaxıstanda həyatını itirən hər kəsə, bir soydaşlarımız, bir insan kimi Allahdan rəhmət diləyirik. Nə deyək, başı sağ olsun Qazax xalqının. Çox üzülürük. Amma Azərbaycanda mediada sırağa gündən etibarən, bəlkə 3 gündür, belə bir tendensiya var İqbal bəy. Sanki mediada Qazaxıstandakı olayları bir Rusiyanın etdiyini ortaya getirmək, həm də Rusiyanı böyütmək, fövqəli güc kimi göstərmək və bir də Qazaxıstanda baş verən olayların Azərbaycana təsir imkanlarını məhdudlaşdırmaqdan ötürü bir Azərbaycanda psixoloji media savaşına başlayıb, xüsusilə hakimiyyət və hakimiyyətə yaxın çevrələr. Sizcə hakimiyyət nigarandı mı Qazaxıstandakı olayların Azərbaycana təsir etməsindən? Əlbəttə, əvvəla onu qeyd edeyim ki, Qazaxıstanda baş verən hadisələr qiymət artımından başlamışdısa, eyni proseslər Azərbaycanda baş verdi. Çörəyin qiyməti artdı, unun qiyməti artdı və s. Və bu da çox böyük ajitaj yaratdı, hakimiyyət özü narahat idi bundan. Heç bir siyasi institut, heç bir ölkənin vətəndaşı öz ölkəsində bu tipli halların olmasını arzulamır, istəmir. Lakin idarə etmələr, yanaşmalar yanlış olanda zorən gətirir, o yerə çıxarır. Və həm də ortada
problemleri idare eden siyasi institut olmayanda, muhalifet veya iktidar siyasi institut olmayanda, avtoritar idarəçilik ve xalqın rəyi ilə hesablaşmayan hakimiyyət olmayanda, bir anlıq diqqət edin. Fərz edək ki, Almatı şəhərində qalxmışdılar insanlar Almatıda və Almatıda insanların qarşısına çıxacaq bir deputat, insanların qarşısına çıxacaq bir bələdiyyə strukturu olmadı. Niyə olmadı? Bilirsiniz mi? Heç birini xalq seçməmişdi. Amma xalq özü seçmiş olsaydı, çıxardı, onunla bir yerdə olardı, onun yanında olardı və yaxud da xalqın seçdiyi adam hətta o kütlənin qarşısına düşərdi. Orada silahlı qarşı durumu olmazdı, orada binaları yandırmazdılar, provokasiyaya yol verməzdilər vəsait vəsait. Seçkili hakimiyyətin yönümü budur. Yeri gəlmişkən qeyd edeyim. Elə bugünlərdə Hollandiyada bir kadr var idi. Yəqin ki, bizim sosial şəbəkələrdə və hökumət yönlü mətbuatda Hollandiya demokratiyası və ya Avropa demokratiyası ilə bağlı bir şeylər yaymışdılar. Baxdınız, mitingçiləri dağıdarkən itdən istifadə edirdilər və yaxud da polislər döyür. Dostlar, demokratiyanı bir cürə qəbul etmir. O hakimiyyəti Hollandiyadakı, hətta o mitingçiləri döyən və qovan hakimiyyəti xalq seçir. Ona səlahiyyəti xalq deyir. Demokratiya ilə avtoritarizmin fərqi ondur. Xalqın özünün, həm də böyük çoxluğunun, 50 üstə gəl birinin səlahiyyət verdiyi bir hakimiyyət, kiçik bir qrup qanunsuzluq eləyəndə qanunun imkan verdiyi çərçivədə onu dağıda bilir. Lakin sizi əmin edirəm, 50-nin üzərində, əhali küçələrdə olanda o insanlar məsuliyyətini dərk edərək vəzifədən gedirlər. Lakin az adam olanda, qanundan kənar hərəkətlər edəndə qanunun imkan verdiyi çərçivədə dağıdırlar və o demokratiyanın nümunəsi kimi qəbul olunur. Lakin Azərbaycan tipli və yaxud da postsovet ölkələrində olan respublikalar, avtoritar rejimlərdə isə mitinglərin dağıdılmasını ona görə həm də antidemokratik hesab edirlər ki, o hakimiyyətlərin formalaşması xalq tərəfindən olmuyor. Və onlar özləri həm formalaşdırırlar, həm dağıdırlar, həm də qərarları özü verirlər, həm də prosesləri özləri aparırlar. Buna görə də istifa mədəniyyəti olmur. Xalq 50-nin üzərində də çıxanda meydana, az da çıxanda, bütün yanaşmaların hamısı nəticə itibarilə avtoritar bir hakimiyyətin, rejimin xalqa qarşı divan tutduğu görüntüsünü açıq şəkildə beynəlxalq təşkilatlara da daxil auditoriyaya da təqdim edir. Bugün Qazaxıstanda insanlar niyə siyasi şüarlarla rahatça çevirə bilirlər? Niyə sosial məsələlərlə bağlı, lokal bir problemlə bağlı meydana çıxan insanların şüarlarını siyasi şüarlara dəyişmək olur? Qazaxıstanda konkret olaraq. Sabah Azərbaycanda niyə dəyişmək çox rahat olacaq? Çünki hakimiyyət dəyişikliyinə, konstitusiyon yoluna ümid etmək imkanları sıfıra yaxınlaşır. Seçkidə xalqın rəyi ilə hesablaşılmır. Hakimiyyətlərin seçkiləri üçün, prezident seçkiləri üçün konkret məhdudiyyətlər yoxdur, aradan qalxıb. Və hakimiyyət istədiyi nəticəni özünü təyin etdiyi seçki qurumları vasitəsilə elan edir. Və xalq ümidsizləşir, hakimiyyət dəyişikliyində öz rolunun sıfıra bərabər olduğunu görür, ilk fürsətdə onda belə bir qənaət yaradır ki, ilk fürsətdə devirib güc yolu ilə ələ imkan düşən kimi devirib bu hakimiyyəti dəyişmək lazım. O Qazaxıstan üçün də keçərlidir, Azərbaycan üçün də keçərlidir, başqa postsovet ölkələr üçün də bir qismini nəzərə almasın. Keçərlidir. Çünki xalqın hakimiyyət dəyişikliyinə inamı üçün hüquqi imkanlar sıfıra endirilib. Hüquqi imkanlar və xalqın bu prosesdə qazana biləcək şansları, ümidləri olduqca zəifdir. Və ona görə də bu tipli qarşı durma meyillərinə keçən hərəkətlər olur. Bəli, Azərbaycanda da bugün hakimiyyət dəyişikliyinə olan ümidlər olduqca aşağıdır. İstər prezident seçkilərində, istər parlament seçkilərində. Və Azərbaycanda, Qazaxıstanda baş verən hadisələr ola bilərmi? Azərbaycan hakimiyyəti bundan narahatdır mı? Bəli, ola bilər və Azərbaycan hakimiyyəti bundan narahat olmalıdır. Çünki bu var. Həm də nəzərə alsaq ki, siyasi institutlar proseslərə təsir etmək imkanları getdikcə azaldılır və ölkənin siyasi prosesləri institutlar vasitəsilə deyil artıq, xaotik şəkildə
kütlə liderləri və ya vətəndaş liderləri tərəfindən idarə olunmağa meyilləndirilir. Çünki siyasi institutun proseslərdə iştirak etmək və yaxud da seçki vasitəsindən hakimiyyətə gəlmə imkanları faktik olaraq keçirilən referendumlar və edilən dəyişikliklərlə, konstitusiya edilən dəyişikliklərlə həm də hakimiyyətin seçkilərə münasibəti ilə tamamilə sıfırlanıb. Və ona görə də hakimiyyət də bundan narahat olmalıdır, həm də haqlı narahat olmalıdır, çünki öz gətirib bu vəziyyətə çıxarıb. Və Azərbaycana da, Qazaxıstanda baş verən hadisələr təkcə Azərbaycanda yox, post-sovet ölkələrinin xeyri hissəsində baş verə biləcək hadisələrdən biridir. Allah qorusun, hakimiyyət bunu düşünməlidir. Mən yenə deyirəm, hakimiyyət düşünməlidir ki, biz nəhayət siyasi institutların prosesdə rol almasını və siyasi institutların prosesləri idarə etməsini təşkil etməliyik. Nə ilə? Proporsional seçki sistemi, nə ilə konstitusiya islahatları ilə, nə ilə bələdiyyələrin statuslarının artırılması, icra strukturlarının səlahiyyətinin azaldılması və yavaş-yavaş prosesdə aşağıdan, bələdiyyələrdən başlamış ta prezident seçkilərinə qədər yeni bir mərhələnin başlaması ilə. Təəssüf ki, hakimiyyət də uzun illərdir. Bunun üzərində imitasiya edir, özünü islahat aparmaq istəyində olduğu kimi göstərir, amma bunun heç birini etmir. Çox maraqlıdır. Vaqif Qurbanov, izləyicimiz yazıq, İqbal bəy, xahiş edirəm cavablayıb, bu kimi etirazlar bizdə nə vaxt olacaq? Mən düşünürəm, bu suala cavab verdi İqbal bəy. Necə ola bilər? Onun baxın, mən bununla bağlı bir kəlmə istəyərdim, deyim. Buyurun, buyurun. Heç kim bunun nə vaxt olacağını bilə bilməz. Heç kim bunun nə vaxt baş verəcəyini deyə bilməz. Çünki proses siyasi institutlar tərəfindən idarə olunmur. Siyasi institutlar tərəfindən idarə olunsaydı, deyərdik ki, növbəti bələdiyyə, növbəti prezident, növbəti parlament seçkilərində bu hadisələrin baş vermə ehtimalı əllinin üstündədir. Çünki hakimiyyət saxlaşdıra bilər, xalq müxalifətlə bir yerdə öz səsini qorumaq üçün küçələrə çıxar. Və yaxud qiymət artımında vətəndaşları bu proseslərə istiqamətləndirən bir təşkilat olaraq müxalifət ortada ola bilər və müxalifət məsuliyyəti öz üzərinə götürə bilər, bu vaxt ola bilər. Amma bunların heç biri yoxdur. Heç biri olmadığına görə bir şuar, bir çağırış, bir Facebookda hər hansı bir hadisə prosesləri dəyişə bilər. Evet. Hərdən dostlarla, zarafatla biz qeyd edirik ki, hər bir ölkədə Tunisdə kim bir göyərti satan var. O prosesləri başlaya bilər. İzləyicilərin fikirlərini biraz əks etdirmək istəyirəm. Xüsusilə oponentləri bu günlər sanki mən bayaqlarda dedim, hətta bugün bir partiya rəhbərlərindən biri məni aramışdı. Dedi ki, mənə zəy vurdular, dedilər ki, bu günlər Qazaxıstanla bağlı, sonra çörək qiymətinin artımı ilə bağlı, lütfən açıqlamalar verin falan. O da ona sərt cavab vermişdi, mənə zəy vurmuşdu. Hər halda bu günlər biz onunla efirə çıxacağıq. Yəni, hakimiyyət nigarandır. Hakimiyyət, indi baxıram, hakimiyyət trolları eyni tendensiyanı bizim verilişimizdə də əks etdirdi. Amma mən oxuyacağım bəzilərini. Çünki yəqin ki, cavab vermək üçün də bizim zamanımız olacaq. Durqut bəy yazır ki, Qazaxıstanda baş verən hadisələr heç bir halda Azərbaycanda baş verə bilməz. Biz öz hakimiyyətimizi dəstəkləyirik. Çox gözəl. Məsələ burasındadır, Dilbər xanım yazır. Bu adamlar ölkədə xaos yaradırlar. Belə etiraz olmur, bir mənalı şəkildə cinayət əməli törədirlər. Bunu Dilbər xanım yazır. Digər tərəfdən bir başqa izləyicimiz Emma xanım yazır ki, İqbal Ağazadır, Qazaxıstanda baş verən hadisələr terrorçuluqdur və bunları haqq qazandırmaq doğru deyil. Regionda baş verən bu cür proseslərin ölkəmizə heç bir təsiri olmayacaq. Malik bəy yazır, Azərbaycanda yap hər şeyi qaldırıb, biz isə yatmışıq. Konstitusiyaya əsasən bizim də haqqımız var, səsimizi ucaldaq. Nazirlər Kabineti, Milli Məclis buraxılmalı, var dövlətləri müsadirə olunmalı və həbs. Bu da artıq siz deyən kimi, həmin o siyasi institutlarından kənarda xalqın öz fəaliyyəti ilə spontan ortaya çıxan proseslərin belə deyək sonucudur. Nazilə xanım da yazır ki, Azərbaycan xalqı bağışlayacaq mı? Tər-tər Gəncə qiyamını, Həşimov kimi zabitlərin öldürülməsini bağışlamaq olar mı? Mən nəyi soruşmaq istəyirəm? Fikirlər müxtəlifdir, ona görə müxtəlif fikirlər oxudum. Bayaqlar bağlıqdan söhbət düşdü. Geri şeydən, Qazaxıstanda insanların ayağa qalxmasının səbəbi LPG-nin qiymətinin 2 dəfə bağlaşması oldu. Azərbaycanda da bu günlər çörək bağlaşdı. Hətta anonslar var ki, mediada da.
yanacağın qiymətinin bağlaşma ehtimalı var. İqbal bəy, siz uzun illər məclisdə olmuşsunuz. Bugün ölkədə qiymətlərin qaldırılması üçün zərurət var mı? Bu məcburiyyətdir mi? Yoxsa gerçəkdən hakimiyyət bunu öz korrupsiya əməllərini örtbasdır etməkdən ötürü talanmış büdcəni belə deyək, xalqın cibi ilə ödəmək ötürü məcbur olub bu addım atmağa. Və hansı yolları təklif edirsiniz? Bax, belə bir şəraitdə. Dostlar, bax, bu çörəyin qiymətinin qalxmasının büdcəyə heç bir aidiyyəti yox. Zərrə qədər də aidiyyəti yox. Çünki qəbul etmək lazımdır. Çörəyi gətirəndə, yəni unu gətirəndə və yaxud taxılı gətirəndə, buğdanı gətirəndə, özəl şirkətlərdir. Çörəyi bişirib satan da özəl şirkətlər. Qazanan da onlardır, vergi verən də onlardır. Niyə gəlib bu yerə çatır? Ha, bu başqa söhbət. Bu, Azərbaycan iqtidarının idarə etmə siyasətində indiyə qədər etdikləri səhvlərin, yanlışlıqların nəticəsidir. Məsələn, 2021-ci ilin dekabrına qədər çörək istehsalçılarına subsidiya verirdilər. Subsidiya kəsildi. Qiymət qalxdı avtomatik. İndi sual olur. Niyə ölkədə kapitalizm şərtlərinə və yaxud da azad bazar şərtlərinə uyğun rəqabət əsasında bazar formalaşdırmasına icazə verilmir? Niyə? Çünki hakimiyyət həmin yerdən çox böyük yeyintilərə gedir. Məsələn, mən sizə sadə faktları deyim, hökumətin taxıl siyasətində. Dövlət ərzaq və qida təhlükəsizliyi məsələsində bir nömrəli sorumludur vətəndaş qarşısında. Dövlətin, hakimiyyətlərin birinci sorumluluğu təhlükəsiz yaşam, ərzaq təhlükəsizliyi, sosial cəhətdən güvənli bir vətəndaşın öz ölkəsinin də yaşamasını təmin etmək. Bunun üçün, məsələn, ölkədə taxıl ehtiyatları fondu var. Gəlin görək, taxıl ehtiyatları fondu nə ilə məşğuldur və dövlət bu qurumu niyə saxlayır? Niyə bugün 350 dollara, 348 bu civarda, 360 dollara, 340 dollarında olan taxılı yay aylarında biçilərkən elə Ukraynadan, Rusiyadan və yaxud da Qazaxıstandan almaq istiqamətində və taxıl ehtiyatı yaratmaq istiqamətində dövlət sistemli addım atmayıb. Niyə Azərbaycan hökuməti düşünməyib ki, onun 42,8%, təxminən 43% istehlakının idxaldan asılıdır. Yəni, xarici bazardan asılıdır. Niyə bu bazarın asıllığının da 99% Rusiyaya bağlıdır? Niyə alternativlər yoxdur? Rusiya postsovet ölkələrində oturur analiz edir, onun taxıl ixracçıları kimlərdir. Görür ki, bunu daha çox postsovet ölkələri və yaxud da postsovet ölkələrindən bu və ya digər şəkildə bağlı olan ölkələrdir. Nə edir? Siyasətini elə müəyyənləşdirir ki, siyasətini elə qurur ki, bu ölkələr bundan asılı olur. Məsələn, ixrac siyasətində taxıla 72 dollar əlavə pul qoyur. Nə olur? Orada bazarda taxılın qiyməti qalxır. Və Azərbaycan da məcburluq gətirməyə. Halbuki buna qədər Azərbaycan bunu Ukrayna ilə, Qazaxıstanla həm barter əsasında, həm necə müəyyənləşdirib qiymətə alıb gətirir və saxlanıcılar var. Dövlətin ən azı 2 illik taxıl ehtiyatı olmalıdır. Dövlət bunu saxlamalıdır. Və taxıl 10 illərlə qalır. Vətəndaşa belə gəlməsin ki, 2 illik taxıl saxlamaq çox çətin bir şey. 10 illərlə ambarlarda qalan taxıllar var ki, bunlar xüsusi maddələrlə saxlanılır və istifadə olunur. Bugün Almaniyada da belədir, Amerikada da belədir, başqa ölkələrdə belədir, vaxtilə Sovet dövlətində də belədir. Bu cür bazarda problem yaranan kimi, idxalda problem yaradan kimi xarici ölkələr, ambarda olan taxıldan bazara dövlət məhsul təklif edir. Hansı qiymətə? Köhnə qiymətə, aldığı qiymətə. Və taxılın qiymətinin qalxmasına icazə vermir. Lazım olan da gətirə bilirlərsə, bazar qiymətləri ilə gətirir, gətirə bilməyəndə yerli təkliflər olur. Bazar bu cür formalaşdırır. O cümlədən digər zəruri ərzaq məhsulları. Baxın, Azərbaycanın daxili bazarının formalaşdırılması istiqamətində Azərbaycan iqtidarının yürüdüyü siyasət
Sıfıra bərabərdir. Ölkənin ərzaq ehtiyatlarının, ərzaq bazarının 72% xaricdən asılıdır. Bu olduqca nəhəng, katastrofik bir rəqəmdir. Heç olmasa Sovet dönemində İqbal Bey, Azərbaycanda kifayət qədər taxıl plantasiyaları var idi. Bizim yadımıza gəlir. Niyə onu məhv elədilər? Bilirsiniz, ölkə iqtisadiyyatında rüşvət, korrupsiya baş alıb getdikcə heç nə etmək mümkün deyil. Hər şey korrupsiya və rüşvətə sökənir. Baxın, diqqət edin. Bugün Azərbaycanda qeyri-rəsmi və ya rəsmi məlumatlara görə təxminən 300 min civarında da deyirlər, 500 min civarında da deyirlər hektar. Hər halda rəsmi statistikada var bunu. Mütəxəssislər götürsün, baxsın. 300 min hektar dəmiyə üsulu ilə taxıl əkilir, taxıl məhsul əkilir. Buğda üçün, dəmiyə üsulu ilə əkilən buğda üçün 1 hektarına 200 manat subsidiya verilib dövlət tərəfindən. Arpa üçün 160 manat subsidiya verilib. Orta məhsuldarlıq 6 sentner olur. Faciədir. Bu faciə. Və o 6 sentner verilən, dəmiyə üsulu ilə verilən məhsuldar 6 sentnerin heç biri ərzaq buğdası üçün yararlı deyil, hamısı texniki buğdadır. Halbuki o qiymətin özünə elə ən azı kifayət qədər ərzaq buğdası, yəni 170 min ton ərzaq buğdası almaq mümkün idi o subsidiya ilə. 170 min ton, 200 min ton ərzaq buğdası almaq mümkün idi. Bu da Azərbaycanın ən azı istehlakının 6-da 1-i demək. 7-də 1-i demək. Yəni, bunlar nə idi? Bunlar adını qoyur ki, biz əkirik, amma əkmirlər. Mənim YouTube-da var o çıxışım, istəsəniz siz də efirlərinizdə bir gün verə bilərsiniz. Mən sadə hesablama aparmışam. Verdikləri pulla və statistika ilə 14 il bundan əvvəlki çıxışım. Verdikləri pulla və riyazlıqları statistika ilə məlum olur ki, Azərbaycanda sən demə 4 milyon yarım taxıl istehsal olunur. Onu yığıb-yığışdırmaq olmaz. Yığıb-yığışdırmaq olmaz, amma ölkədə taxıl qıtlığıdır. Hər halda. Çünki statistika sadəcə pripiskadır. Bilirsiniz? Pripiskadır. Hər halda bir... İqbal Bey, biz Qazaxıstan məsələləri gör kimi... Ölkənin bu istiqamətdə siyasətini Azərbaycan iqtidarı uzun illərdir tənzimləmək bacarığına malik deyil. Zor deyil, bu bilirsiniz, bu güclə olmur. Bunu zorla, polisin dəyənəyinin gücü ilə, nə bilim, məhkəmənin qeyri-qanuni qərarı ilə, filanlarla etmək mümkün deyil. Azərbaycan hakimiyyəti adətən belə idarə edir. Amma bu iqtisadiyyat belə idarə olunmur. İqtisadiyyatda polis dəyənəyi ilə olmur ki. Bu da müxalifətçi deyil ki, döyüb boynuna qoyasın. Takıldı. İqbal Bey, təxminən 12-13 dəqiqəmiz qaldı. Bir neçə izləyicimizin fikirlərini də əks etdirək. Lalə Əhmədov yazır, İqbal yazır, yəqin sizi nəzərdə tutur. Milləti qızışdırma boşuna, Qarabağ azad edildiyi üçün kənd təsərrüfatı sürətlə inkişaf etdiriləcək. Dövlət əlində olan bütün alternativ imkanlardan istifadə edir. İnsafsız danışma. Yəqin sizi nəzərdə tutur. Burada valla detallı söhbət oldu. Digər tərəfdən Kərəm Dadaşlı yazıcı Azərbaycanda Qazaxıstanda kimi etirazların olmasına maraqlı olanlar mənə görə bu xalqa dövlətə düşmən kəslənlərdir. İcazə verin Rüfət Bey, mən... Verilişi izləmirlər İqbal Bey. Bilmirəm. Bir də mən bu sualı sizdən soruşum, siz danışın lütfən. Royal Durdun adlı izləyici. Adamlara təpşiriq veriblər ki, müxalifətdən kim çıxış edirsə bunları yazın. Parlamentdə vaxtı ilə adını çəkmək istəmirəm, Allah o dünyasını versin. Deputatlardan biri mən çıxış eləməmişdən əvvəl axşamdan çıxışını yazıb, indi güman edib ki, məndən əvvəl çıxışı, sonra çıxış eləyəcək və həmişə adətən mən çıxışda irəli düşürdüm. Məndən də əvvəl çıxış elədi, İqbal Ağazadə danışdı, bunu dedi, mən sonra çıxış elədim, dedim, bala, mən hələ çıxış eləməmişəm, bunu axşamdan yazmışsan, başa düşdüm, bu bizim bəxtimizdəndir bu. Adamlara verirlər o şablonları ki, belə yazın, adam biri mənə qulaq as, mən Azərbaycanda heç bir halda arzu etmirəm ki, xaos, kataklizm, qarşı durma və s. olsun. Bu üsulla dəyişmənin tərəfdarı deyiləm. Lakin mənim tərəfdarım olub-olmamaq məsələn heç nəyini həll etmir.
Məsələni həll edən iqtidar idarə etməsi budur. Mən nə edə bilərəm? İqtidar dəyişməlidir və təkliflərimizi də veririk bunun üçün nə etmək lazımdır. Amma mənim nə deyib deməməyimlə asılı olmayaraq, proses bu istiqamətə gedəcəksə, biz çalışacağıq ki, proses konstitusion yolla həll olunsun Azərbaycanda hər zaman. Seçki yolu ilə həll olunsun. Dostlar, siz elə bilməyin ki, biz deyəndə, biz xəbərdarlığı deyəndə biz Azərbaycanı sevmirik, Azərbaycanın əleyhinəyik. Mən niyə Azərbaycanın əleyhinə olum ki? Nədən Azərbaycan mövqeyi mənim üçün əsas aparıcı mövqe olmasın ki? Niyə vətənimin, dövlətimin zəifləməsini istəyim? Əsla. Mən hər şeyi başa düşürəm. Bu momentdə Rusiyanın Qarabağda edə biləcəyini də, Bakıda edə biləcəyini də, İranın edə biləcəyini də, bir başqasının edə biləcəyi də, qrupları da və s. və s. Və bunu görə-görə hakimiyyətə çağırış edirik ki, əziz hakimiyyət, ay hörmətli hakimiyyət, vəziyyətin bu yerə çatmasına imkan vermək olmaz. Siyasi islahatlara gedin, siyasi partiyaların, vətəndaşların istəklərini qismən nəzərə alın, çörək artımına, qiymət artımına, çörəyin qiymətində, qazın, işığın, enerjinin qiymətində qismən güzəştlərə gedin, bu şəkildə olmaz. Biz də buna görə deyirik. Yoxsa biz istəsək ki, bu cür olsun, biz deyərik ki, hakimiyyət yaxşı edib, qoy qiymətləri iki dəfə də qaldırsın, xalq narazıza deyil, xalq onu dəs. Əslində, bu ölkədə xaos olmasını istəyənlər, o adamlar ki, yazır ki, hər şey əladır. Özü də bilə-bilə ki, hər şey əla deyil. O adamlar istəyir ki, deyir ki, biz narazı deyilik. Halbuki bilir ki, onun qonşusu narazıdır, vətəndaş narazıdır. Biz də deyirik ki, ay hakimiyyət, narazı var. Sən bunun qarşısını al ki, vəziyyət Qazaxıstanda kim olmasın. Bu adamlar elə bilir ki, hökumətə yaxşılıq edirlər və yaxud Azərbaycan dövlətinə yaxşılıq edirlər. Vallahi billahi ziyan vurursunuz. Siz onun üstünü örtməklə heç nə dəyişmir ki. Siz onu örtməklə üstü ilə adamların soyucusunu mu doldurursunuz? Adamların cibinə pul mu qoyursunuz ki, çörək ala bilsinlər? Yox, o kasıb yenə ilə kasıbdır. Adam çörək ala bilmirsə, soyucusu boşdursa, demək ki, problem böyükdür. Sən istəyirsən orada 100 dəfə yaz ki, İqbal yalan deyir. Fərz eləyək, mən yalan deyir. Tokayev deyək sizin kimi düşünürdü yəni. Bəh. Roy Allah, burada abi izləyicinin belə bir sual var İqbal bəy. Hörmət edin və sevin. Siz. İqbal bəy, sizcə bir insanın hakimiyyətdə qalma müddəti nə qədər olmalıdır? Atadan oğula hakimiyyəti keçməsi demokratiyadır. Lütfən 3 dəqiqə ərzində bunu cavablandıran suallar. Mənə görə Azərbaycanda ümid hakimiyyəti qurulanda birinci edəcəyimiz Konstitusiya Komissiyasının yaradılmasıdır. Və Azərbaycanda konstitusiya islahatları keçiriləcək. Bir şəxs iki dəfədən artıq, o da 5 il olmaq müddəti ilə, yəni 10 ildən artıq heç bir halda ölkədə prezident ola bilməz. Bizim üçün budur. Biz 2009-cu ildə Azərbaycan Konstitusiyasında bu dəyişiklik olanda Ümid Partiyası olaraq antireferendum koalisiyasını dolmuşuq, etiraz etmişik, bunun üçün mövqeyimizi ifadə etmişik. Amma nə yazıq ki, biz o referendum dəyişikliyinin qarşısını ala bilməmişik. Amma Ümid Hakimiyyəti qurulan kimi biz mütləq və mütləq onu dəyişəcəyik. Birinci sərəncamımız bu olacaq. Azərbaycanda konstitusiya, demək ki, islahatları üçün xüsusi qrup yaradılır və o xüsusi qrup 6 ay ərzində konstitusiyamızın bütün maddələrinin hamısında gərəkilən maddələrini təbii ki, dəyişiklər edir və o dəyişiklərin də içində birinci şərt odur ki, iki dəfədən artıq heç kim Azərbaycan prezidenti ola bilməz 5 il müddət. Təşəkkürlər. Mehriban xanım yazır ki, Əliyeva Mehriban yazıb bunu. Nə vaxta qədər ki, ölkə korrupsiya batalımdır, biz qazaqlardan da pis olacaq, ölkə idarə olunmur, qanunlar heç yerdə işləmir. Deməli, başqa bir izləyicimiz, Cənub adlı izləyicimiz yazır ki, deməli, nə qədər Putin baba var, lap nəviyə də keçəcək hakimiyyət, İqbal bəyin fikirlərinə. Şəhriyar Dostməmmədov yazır, İqbal halal olsun, trollara normal cavab verdi. Rasimə yazır ki, heç olmasa maaşları pensiyanı qoyduğu qiymətlərə uyğun artırsınlar. Belə bir fikir var da, əziz izləyicilər, yəqin İqbal bəyin bununla bağlı bir qısa da olsa fikrini eşidəcəyik. Çünki sonda mənim çox önəmli bir sualım var İqbal bəyə. Hakimiyyət niyə qiymətləri qaldırır? Niyə buna məcburdur? Niyə manipulyasiya edir? Məsələn, deyir, pensiyaların minimum hissəsi qalxır, amma deyir ki, ölkə prezidenti səviyyəsində belə mən eşitdim ki, pensiyalar çox önəmli şey, deməli, həcmdə qalxır. Halbuki pensiyaların yalnız minimum pensiyaların hissəsi qalxdı. O da yəni 240 manatdan aşağı olan pensiyalarla. Hakimiyyət bundan nəyə nail olur?
Hakimiyet ona nail olmuyor. Hakimiyetin idare etme sistemi düzgün olmadığına göre hakimiyet bu artımı durdurabilir. Başa düşürsünüz. Hakimiyet bu artımın karşısını alabilir. Hakimiyet bu artımın karşısını alsa mecburdu subsidiyanı devam ettirsin. Subsidiyanı devam ettirme için de bütçede vesayeti yoktu. Çünkü iktisadiyatın idare olunmasını düzgün teşkil edebilir. Bu kadar açıktır. Deyirəm ki, çörəyin qiymətinin qalxmasının tək səbəbi var. Subsidiya verirdi. İndi subsidiya vermir. Subsidiyanı dayandıran kimi qiymət qalxdı. Və əsaslandırmağa çalışır ki, dünya bazarında 53.8%, 31.3% illərlə və aylarla fərqində qiymət artımı olub baş verib takıldı. Baş vermişdi, qiymət niyə qalxırdı? Niyə qalxmırdı, dayanırdı? Çünki subsidiya verirdi. Çünki sən zorakili yolla bazar idarə etmək istəyirsən. Bazarı zorla idarə etmirlər, dostlar. Ay hörmətli hakimiyyət nümayəndələri, bazar dəyənəklə idarə olunmur. Sən bunu bu qiymətə sat deyə bilməzsən biznesmenə, iş adamına, müəssisə rəhbərinə deyə bilməzsən. Sən sadəcə düzgün rəqabət prinsipinin formalaşdırılmasını və bərabər şəraitin yaradılmasını təşkil etməlisən ki, onun əsasında bazarda tələb və təklif düzgün formalaşsın. Sənin vəzifən bundan ibarətdir, başqa şeydən ibarət deyil. Sən zorən qiyməti qaldır, zorən qiyməti endir deyə bilməzsən kimsəyə. Bəli, son 5 dəqiqəyə daxil olduq İqbal bəy, təxminən 4 dəqiqəmiz qalıb. Rahid bəy israrla deyir, mənim sualımı səsləndirə tapa bilmədim, çünki yazılar çox oldu. Zahid bəy deyir, lütfən mənim sualımı səsləndirir, Zahid Tağıyıb. Mən də onu da tapa bilmirəm burada, xahiş edirəm səsləndirin yazmış. Amma öz sualım var, yəqin İqbal bəy fikrini eşitmək maraqlı olacaq siz bərədə. Keçən noyabr ayında mən də Türkiyədə idim. Türkiyədə samit keçirildi və ilk dəfə etiketdə Türkmenistan prezidenti də ora gəldi. O zaman məndən də soruşdular, mən belə bir cavab verdim ki, yaxşıdır, bizim də hər zaman istədiyimiz Türk birliyidir, amma avtoritar rejimlərdən Türk birliyinin formalaşmasına biraz olumlu baxa bilmirəm mən. Yəni, ümitsiz baxıram. Yəni, istəyərdim olsun açığı. Bax, bugün həmin o dediyimiz məsələlərdən biri, yəni avtoritarizmin bir nümunəsini biz Qazaxıstanda görürük. Azərbaycanda da aşağı-yuxarı analoji durumdur. Və Qazaxıstanda insanlar qətlə yetirilir. Bu Türk birliyi deməli, sammitən o üzvləri deyək, Türk dövlətləri birliyinə daxil olan ölkələrdən səs səmir çıxmır. Sizcə niyə? Niyə bu qədər Türk dövlətləri bu Qazaxıstan məsələsində səssiz qaldılar? Dostlar, qəbul edin ki, Qazaxıstan Türk birliyinə müraciət etmir. Qazaxıstan prezidenti kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət edir. Türk birliyi nəyə əməldir bunda? Biraz da bu məsələlərdə biz Türk birliyini, Azərbaycan, Türkiyə və s. günahlandırmaqdan biraz keçir. Bu avtoritar rejimlər və yaxud da demokratik olmayan ölkələr özləri yaradacağı birliklərin perspektivi nə dərəcədə ola bilər? Bunu mən ilk dəfə sizin efirdə demişəm. Siz mənə bu sualı vermişdiniz xatirinizdədirsə, hələ bir neçə vaxt bundan əvvəl. Mən də qeyd etmişdim ki, demokratiyaya nail olmadan çox çətindir bu birliklərin effektiv birliyi olacağını və işləyən birliyi olacağını. Çünki hakimiyyət maraqları adətən milli maraqları üstələyir bu tipli şeylərdə və ona görə də keçmək adlamaq olmur, o leveli keçmək olmur. İndiki mərhələdə axı Qazaxıstan konkret olaraq Rusiyaya müraciətləyib, Belarusiya ilə məsləhətləşib, Rusiya ilə məsləhətləşib, Ermənistanla məsləhətləşib, Tacikistanla məsləhətləşib, başa düşürsünüz. Məsələ bundadır. Proseslə bağlı bir mövqeyi bildirməkdən söhbət gedir İqbal bəy. Bir müdaxilədən söhbət gedir. Türkiyə müraciət edib bu məsələ ilə bağlı, Putinlə də danışıb, demək, Qazaxıstanın özü ilə də danışıqlar olub bu mərhələdə. Azərbaycanla bu və ya digər şəkildə bizim, yenə deyirəm, bu istiqamətdə imkanlarımızın məhdud olduğunu biz özümüz də bilirik. Bizim edə biləcəyimiz bir şey yoxdur. Devriyədə Rusiya var. Devriyədə kollektiv təhlükəsizlik müqaviləsi təşkilat var. Biz neyini, labzən gelədik deyib, Tokayev biz də varıq. Nə ayıra bilərik sizə, nə edə bilərik sizə? Nə deyəcək Tokayev? Deyəcək sağ ol da uzaqlar. Yəni, mənasız bir şeydir, bilirsiniz, ciddi bir şey deyil. Tərəflər də hamısı bilir ki, bu ciddi bir şeydir. Bizim edə biləcəyimiz bir şey yoxdur. Ya bizdən Türk Birliyi deyək qurumuna Tokayev müraciət etməli idi, Qazaxıstan müraciət etməli idi, onun axsaqqalı kimi Nazarbayev müraciət etməli idi, etmədilər. Çünki onların özünün seçimi və onları müdafiə edə biləcək, hakimiyyət kimi müdafiə edə biləcək bir qurum var idi, Rusiya başda olmaqla.
Ora müraciət etdilər, onlar etdi. Müraciət edilməyən yerdə çox çətindir, başa düşürsünüz. Olduqca çətindir. Həmin Türk birliyi sual olunur. Dağlıq Qarabağda 10 noyabrda 9-dan 10-a keçən gecə sülhvəramlı qüvvə kimi iştirak etdiyə biz müraciət etdiyimi ki, onlar bildirmədi. Yəni Azərbaycan müraciət etmədi Türkiyəyə. Eyni analoji vəziyyətdə Qazaxıstandadır ki, Rusiya müraciət etdi. Bu müraciətlər olmalıdır. Çox təşəkkür edirəm İqbal bəy. Bizi izləyən, bizə fikrini ifadə edən, hətta bizə tənqidi yanaşanlara da təşəkkür edirik. Biz hər verilişimizdə də olmasa hərdən xatırladırıq ki, bəziləri üçün bir məşğulluq imkanları yaratmışıq. Qoy işləsinlər, qoy maaş alsınlar. Amma vicdanlı çalışırlar şübhəsiz ki. Bugünkü verilişimizin qonağı Ümid Partiyasının sədri İqbal Azadə idi. Təxminən bir saatdan artıq bərabər oldu. İqbal bəy, çox təşəkkürlər. Sağ olun, əziz izləyicilər. Təəssüf ki, bizim üçün efir vaxtı sona çatdı. Burada efirimizi nöqtələyirik. Lütfən paylaşın, bəyənin ki, daha geniş auditoriya yenə də bunu izləsin. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.